sualım qızlarımadır. Deyin görüm, gələcəkdə hansı Azərbaycan qadın şəxsiyyətlərinə oxşamaq istərdiniz? Sizi bilmirəm uşaqlar, mənim fikrimdə filmlərə, ədəbiyyata, tarixə mövzu olmuş hangisi natəvandır? Xeyirxalqlıq desən var, şücaət desən var, şairəlik desən var. Mən də onun kimi olacağam, müəllimə. Yəqin ki, bilirsiniz müəllimə. Tarixi şəxsiyyətlərin əksəriyyətinin kişi olduğu dövrdə bir qadın var idi axı. Bax, mənim idealım Azərbaycan tarixində adını silinməz yazı ilə həkk edən Şərqin və Azərbaycanın ilk diplomat qadını Sara Xatundur. Mən salamladı ilə içindəki musiqi sevdasına güc verdim. Fikirləşdim ki, Şərqin ilk opera yazan qadını bizim ölkəmizdən çıxıbsa, niyədə vandısı mən olmayım? Bəlkə ikinci Şəfiq Axundova ilə mənəm? Mən bəstə olacağım müəllimə. Bəstə yox, bəstəkar. Utancaq qızım Sevinç, bəs sənin idealın kimdir? Mən igid və qəhrəman qız olmaq istəyirəm. Eyni ilə Arəstə Baxşova kimi.